Ermənistan Azərbaycanla şərti sərhəddə silah-sursat daşımağa davam edir. Yeni görüntülər yayıldı, az sonra bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada xəbər bələdçiniz isə mənəm, Jailə Ədilova. Anonslarımıza diqqət edək, daha sonra təfsilatı ilə. Separatçılar Füzuli istiqamətində mövqelərimizə yaxınlaşmağa cəhd göstərdilər. Bölmələrimiz tərəfindən düşmən təxribatının qarşısı alındı. Amerika Birləşmiş Ştatlarından Azərbaycana vacib zəng. Ceyhun Bayramovla Yuri Kim regiondakı son vəziyyəti müzakirə etdilər. Ehtiyatlı olun, havalar kəskin dəyişir. Dəniz və Liman Agentliyi xəbərdarlıq etdi. İndi isə təfərrüatıyla. Ermənilər vəziyyəti gərginləşdirməyə davam edir. Bu dəfə separatçılar Füzulidə mövqelərimizə yaxınlaşmağa cəhd göstəriblər. Sentyabrın 9-u saat 17:25 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Füzuli rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşaraq təxribat törətmə məqsədi ilə yeni səngər yollar qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində təxribatın qarşısı dərhal alınıb, deyə məlumatı qeyd olunur. Ermənilər hər vəclə sülh prosesinə zərbə vurmağa, danışıqları dalana dirəməyə çalışır. İndi də Qarabağda qondarma quruma yeni rəhbər təyin etmək üçün dırnaqarası seçkiyə başlayıblar. Bu səbəbdən rəsmi Bakıdan Ermənistana növbəti dəfə sərt xəbərdarlıq edilib. Azərbaycanın Qarabağ bölgəsində Ermənistanın işğalı nəticəsində yaradılmış qondarma rejimin prezident seçkiləri adı altında apardığı qanunsuz fəaliyyət Azərbaycanın konstitusiyası, qanunları və beynəlxalq hüququn norma və prinsiplərinin kobud şəkildə pozulmasıdır. Bu barədə Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Qeyd olunub ki, Azərbaycanın suveren ərazilərində yaradılmış və Ermənistanın hərbi, siyasi, maliyyə və digər dəstəyi sayəsində mövcudluğunu davam etdirməyə çalışan separatçı rejim tərəfindən atılan addımların heç bir qanuni qüvvəsi yoxdur. Qeyd edilən addım Ermənistanın son dövrdə xüsusilə kəskinləşən təxribatçı və təhrikətici fəaliyyətinin daha bir elementi olmaqla bölgədə normallaşma və reinteqrasiya səylərinə ciddi zərbədir. Qondarma seçkilərin keçirilməsi bir daha aydın şəkildə göstərir ki, status quo-nun saxlanılması, işğalçı siyasətinin davam etməsi üçün addımlar atan Ermənistan və onun yaratdığı qondarma rejim sülh prosesində həqiqətən maraqlı deyil və bunun əksinə təxribat və vəziyyəti gərginləşdirmək yolunu tutub. Bəyanatda o da vurğulanıb ki, Azərbaycan beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində suverenliyi və ərazi bütövlüyünə qarşı törədilən təhdidlərin qarşısını qətiyyətlə alacaq. Bölgədə sülh və sabitliyə nail olmağın yeganə yolu erməni silahlı qüvvələrinin Azərbaycanın Qarabağ bölgəsindən qeyd şərtsiz və tamamilə çıxarılması, qondarma rejimin buraxılmasıdır. Regiondakı son vəziyyəti öyrənmək üçün Amerika Birləşmiş Ştatları dövlət katibinin köməkçisi vəzifəsini icra edən Yuri Kim Xarici İşlər Naziri Ceyhun Bayramova zəng vurub. Nazir Azərbaycan ərazisində seçki adı altında aparılan qanunsuz fəaliyyəti qətiyyətlə pisləməyə çağırıb. Sentyabrın 9-unda Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Yuri Kim arasında növbəti telefon danışığı baş tutub. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, telefon danışığı zamanı Nazir Ceyhun Bayramov Ermənistanın və onun tərəfindən Azərbaycan ərazilərində yaradılmış qondarma rejimin Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı artan təxribatlarının öhdəliklərə zidd olaraq
Azərbaycan ərazilərindən hələ də çıxarılmamış erməni silahlı qüvvələrinin bölgədə sülh və təhlükəsizliyə əsas təhdid olduğunu diqqətə çatdırıb. Azərbaycanın Qarabağ bölgəsində qondarma rejimin 9 sentyabr tarixində prezident seçkiləri adı altında apardığı qanunsuz fəaliyyətin Azərbaycanın konstitusiyası, qanunları və beynəlxalq hüququn norma və prinsiplərinin kobud şəkildə pozuntusu olduğu, bu addımın bölgədə normallaşma və erməni sakinlərin Azərbaycan Respublikasının konstitusion çərçivəsinə reinteqrasiya edilməsi səylərinə ciddi zərbə vurduğu bildirilib. Erməni silahlı qüvvələrinin Azərbaycanın Qarabağ bölgəsindən qeyd şərtsiz və tamamilə çıxarılması, qondarma rejimin buraxılmasının zəruri olduğu nazir tərəfindən vurğulanıb. Nazir beynəlxalq hüquqdan irəli gələn öhdəliklərə uyğun olaraq Azərbaycan ərazisində seçki adı altında aparılan bu qanunsuz fəaliyyəti qətiyyətlə pisləməyə çağırıb. Ermənilərin Qarabağdakı seçki oyunu beynəlxalq ictimaiyyətin də qınağına səbəb olub. Sülh prosesini pozan bu qanunsuz addıma qarşı bir neçə ölkə bəyanat yayıb. Telefondan asılı qalan Ermənistanın baş naziri Nikol Paşinyanın bütün səylərinə baxmayaraq, son proseslər onun üçün heç də müsbət cərəyan etmir. Azərbaycanın Qarabağ bölgəsində Ermənistanın işğalı nəticəsində yaradılmış qondarma rejimin dırnaqarası prezident seçkiləri adı altında apardığı qanunsuz fəaliyyət barədə bir neçə ölkə bəyanat yayıb. Ukrayna Xarici İşlər Nazirliyinin dırnaqarası seçkilərinin tanınması ilə bağlı yaydığı bəyanatda bildirilir ki, Kiyev sentyabrın 9-da Qarabağda keçirilən qondarma seçkini pisləyir. Bu cür hərəkətlər beynəlxalq hüququn norma və prinsiplərinə ziddir. Bu seçkilərin nəticələri isə əhəmiyyətsizdir. Ukrayna bir daha Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində suverenliyi və ərazi bütövlüyünə dəstəyini ifadə edir və Qarabağ münaqişəsinin siyasi və diplomatik yollarla həlli mövqeyindən çıxış edir deyə bəyanatda vurğulanıb. Eyni mövqeyi qardaş ölkə Türkiyədə nümayiş etdirib. Bu ölkənin Xarici İşlər Nazirliyinin bənzər bəyanatında bildirilir ki, Qarabağdakı dırnaqarası seçkilər regionda beynəlxalq hüquqa zidd olan mövcud vəziyyəti birtərəfli qaydada legitimləşdirmək cəhdlərinin yeni təzahürüdür. Bu addım beynəlxalq hüququn norma və prinsiplərinin açıq şəkildə pozulmasıdır. Azərbaycanla Ermənistan arasında sülh danışıqlarının davam etdirilməsinə çalışdığı bir vaxtda keçirilən qondarma dırnaqarası seçkiləri sülh danışıqlarına xələl gətirmək cəhdi kimi qəbul edir və pisləyir. Türkiyə Azərbaycanın suverenliyi və ərazi bütövlüyünün pozulmasını təşkil edən bu qeyri-legitim seçkiləri tanımır. Biz BMT və beynəlxalq ictimaiyyəti bu seçkiləri tanımamağa çağırırıq. Türk Dövlətləri Təşkilatının baş katibi Moldova və Avropa İttifaqı da eyni qaydada bəyanatlar yayıb və qeyd edilib ki, beynəlxalq hüququn norma və fundamental prinsiplərinə zidd olduğu nəzərə alınaraq qondarma seçkilər qəbul edilmir, tanınmır. Son günlər intensivləşən erməni təxribatları Müdafiə Naziri Zakir Həsənovla İran Silahlı Qüvvələrinin nümayəndələrinin görüşündə müzakirə olunub. General Polkovnik Zakir Həsənov bu təxribatların qarşısının dərhal və qətiyyətlə alındığını xüsusi olaraq vurğulayıb. Sentyabrın 9-da Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan-İran Birgə Komissiyasının görüşündə iştirak etmək məqsədi ilə ölkəmizdə səfərdə olan General-Mayor Məhəmməd Əhədinin rəhbərliyi etdiyi İran Silahlı Qüvvələrinin nümayəndə heyətini qəbul edib. Əvvəlcə İranlı qonaqlar Şəhidlər Xiyabanında ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olmuş vətəndaşlarımızın məzarlarını ziyarət edərək əbədi məşəl abidəsinin önünə əklil qoyublar. Müdafiə Nazirliyində keçirilən görüşdə General Polkovnik Zakir Həsənov azad edilmiş ərazilərdə həyata keçirilən bərpa quruculuq işlərindən, eləcə də Azərbaycan-Ermənistan şərti sərhədi və Qarabağ iqtisadi rayonundakı əməliyyat şəraitindən danışıb. Müdafiə Naziri son zamanlar Ermənistan Silahlı Qüvvələri bölmələri və Rusiyanın sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin törətdiyi təxribatların sayının artdığını və bu təxribatların qarşısının Azərbaycan ordusunun bölmələri tərəfindən dərhal və qətiyyətlə alındığını xüsusi vurğulayıb. Azərbaycanın işğaldan azad etdiyi ərazilərdə həyata keçirdiyi bərpa quruculuq işlərindən məmnunluğunu bildirən General-Mayor Məhəmməd Əhədi Ermənistanın bölgədə sabitliyə və təhlükəsizliyə təhdid yarada biləcək fəaliyyətlərindən narahatlığını ifadə edib. Görüşdə ölkələrimiz arasında hərbi sahədə əməkdaşlığın inkişaf perspektivləri, regional təhlükəsizlik məsələləri, eləcə də maraq doğuran digər mövzular ətrafında fikir mübadiləsi aparılıb.
Ermənistan Azərbaycanla şərti sərhəddə silah-sursat daşımağa davam edir. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Kadrlarda hərbi karvanın Gorus istiqamətində irəlilədiyi müşahidə olunur. İndi isə həmin görüntüləri təqdim edirik. Ermənilər Azərbaycanla şərti sərhəddə və Qarabağda vəziyyəti gərginləşdirdiyi bir vaxtda İran tərəfi də öz təhdid xarakterli əməllərindən geri qalmır. Belə ki, bu ölkə sərhədə canlı qüvvə və hərbi texnika yerləşdirir. İran rejimi Azərbaycanla sərhədə canlı qüvvə və hərbi texnika yeridir. Məlumata görə, Sepahın Telegram kanalı Araz çayı üzərində kəşfiyyat uçuşu həyata keçirən İran helikopterinin apardığı çəkilişin görüntülərini paylaşıb. Paylaşılan videoda İran ərazisindən sərhədə doğru hərbi texnikanın daşındığı əks olunub. Görüntüləri İranın Teleradio və Yayım Təşkilatının Təhlükəsizlik və Hərbi Müxbiri Yunis Şadlunun yayımladığı bildirilir. Yunis Şadlu həmçinin bu paylaşımına verdiyi şərtdə İranın sərhəd ölkələrinə bununla açıq şəkildə xəbərdarlıq etdiyini deyib. Ölkəmiz əleyhinə ard-arda təxribatlara əl atan Ermənistan tərəfi dezinformasiyalarından da qalmır. İndi də məşhur cənab leytinant mahnısını təhrif etməyə çalışırlar. Məsələyə hərbi vətənpərvərlik mahnılarının ifaçısı Şəmistan Əli Zamanlı münasibət bildirib. Ermənilər musiqilərimizi, milli xörəklərimizi, toponimlərimizi və digər mədəniyyət nümunələrimizi öz adlarına çıxardıqları bəs deyilmiş kimi indi də mahnılarımızın sözlərini təhrif etməyə başlayıblar. Bu dəfə onlar uzun illərdir sevilən, dinlənilən və milli ruhda hərbi üslubda yazılmış cənab leytinant mahnısının sözlərini necə deyərlər özlərinə sərf edən şəkildə tərcümə ediblər. Erməni istifadəçilər sosial şəbəkələrdə yazırlar ki, güya mahnının sözlərindəki hay kəlməsi erməni mənasını verir və iddia edirlər ki, azərbaycanlılar bu yolla hərbçilərdən öldürmək üçün bir erməni istəyirlər. Məsələni elə ifaçının özünün şərh etməsini istədik. Gülməlidir də. İndi biz öyrəşmişik onların bu hərəkətlərinə, bu dırnaq arası icatlarına, bunların bu xislətinə. Əslində cənab leytinant mahnısı bizim bəlkə də yüzlərlə gənclərimizin hərbiçi sənətini seçməyə, zabit olmasına böyük təsir edirdi. Yəni bu mahnı bu müharibədə, ümumiyyətlə bu illərdə gənclərin vətənpərvər ruhda böyüməsində böyük rol oynayırdı. Qeyd edək ki, erməniləri qorxuya salan cənab leytinant mahnısının sözləri və musiqisi Şahin Musaoğluya aiddir. Rusiya Qarabağda yaşayan ermənilər üçün ərzaqla dolu yük maşını göndərib. Yardım Samur sərhəd buraxılış məntəqəsindən Ağdam Əsgəran istiqamətində hərəkət edir. Rusiya Qızıl Xaç Cəmiyyətinin Qarabağ erməniləri üçün göndərdiyi ərzaq dolu tır Ağdam istiqamətində hərəkət edir. Bu barədə Azərbaycan Qızıl Aypara Cəmiyyətindən bildirilib. Rusiya hökumətinin təşəbbüsü ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti və Rusiya Qızıl Xaç Cəmiyyətinin birgə əməkdaşlıq memorandumuna əsasən, Rusiya tərəfindən Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni sakinlərin ərzağa olan ehtiyaclarının qarşılanması məqsədi ilə Rusiya Qızıl Xaç Cəmiyyətinin göndərdiyi ərzaq
və qeyri-ərzaq məhsullarının olduğu yük maşını sentyabrın 9-unda Azərbaycanın müvafiq qanunvericiliyinə uyğun olaraq saat 14:30 radələrində Samur buraxılış məntəqəsindən Azərbaycan ərazisinə keçib. Həmin yük Samur-Bakı, Bakı-Bərdə, Ağdam və Əsgəran istiqamətlərində hərəkət edir deyə məlumatda qeyd olunub. Ermənistanın hərbi siyasi rəhbərliyində təmsil olunan şəxslərin qısa müddətdə rəng və yön dəyişməsi, bayraq kimi sağa-sola əsməsi ənənəvi haldır. Dünənə qədər Rusiyanın qəbulunda gözləyən Ermənistan indi rəsmi Moskvanı satmaq üçün hər cür yola başvurur. Götürək elə Roma statutunun Ermənistan parlamentində ratifikasiya edilməsi prosesinə başlanılmasını. Beynəlxalq Cinayət Məhkəməsinin əsasını təşkil edən bu sənəd təsdiqlənəcəyi təqdirdə Putin Ermənistana səfər edərsə, bu ölkədə həbs olunmalıdır. Bütün bunları nəzərə alsaq, vəziyyətin qarşıdakı günlərdə daha da qarışacağı gözlənilir. Ermənistanın siyasi rəhbərliyi son dövrlər Rusiya əleyhinə ritorikanı daha da gücləndirib, bu ölkə ilə bağlarını qoparmağın son mərhələsinə qədəm qoyub. Belə ki, Ermənistan parlamenti Beynəlxalq Cinayət Məhkəməsinin Roma əsasnaməsini ratifikasiya etmək qərarına gəlib. Qeyd eləyək ki, İrəvan hökuməti Roma statutunu 1998-ci ildə imzalayıb. Lakin məhz Beynəlxalq Cinayət Məhkəməsi Putinin həbsinə order verəndən sonra ermənilərin də hüquqi sənədi təsdiqləməyə hazırlaşması prosesin Rusiya lideri ilə bağlı olduğunu da istisna eləmir. Maraqlıdır, Ermənistan bu sənədi təsdiqləsə Rusiyanın cavabı necə olacaq? Ermənistanın bütün siyasi institutları artıq açıq-aşkar Rusiyaya bildirirlər ki, onlar Moskvadan üz döndərirlər, xarici siyasət vektoru kimi qərbə doğru istiqaməti götürməyə artıq israrlıdırlar. Təsadüfi deyil ki, son günlər əsnasında xüsusilə həm Nikol Paşinyan, həm parlamentin sədri, digər siyasi dairələr, hətta müxalifət hamısı bir qayda olaraq Rusiyanı satqınlıqda suçluyurlar. Əgər Ermənistan dövləti düyünləri mövcuddursa, o məhz Rusiyanın dəstəyi nəticəsində mövcuddur. Əgər Ermənistan Rusiyanı inkar edirsə, onunla münasibətləri inkişaf etdirməkdən imtina edirsə, Rusiya bunu belə qoymayacaq. Rusiyanın kifayət qədər güclü təsir mexanizmləri var və onlardan istifadə edəcək. Ermənistanın Roma əsasnaməsini ratifikasiya etməsi Putinin ölkəyə girişinə qadağa qoyur ki, bu da münasibətlərin tamamilə qopması anlamına gəlir. Dolayısıyla Ermənistan əsasnaməni təsdiqləməklə Rusiya ilə strateji müttəfiqlikdən imtina etməlidir. Bu isə Moskvaya açıq-aşkar meydan oxumaq, qarşı durmaya zəmin yaratmaqdır. Kremlin isə belə məqamlarda gördüyü tədbirlər az-çox bəllidir. Ya dövlət çevrilişi baş verir, ya xaos və böhran artır, ya da ölkə parçalanır. Rusiyada çalışacaq gen müxalifətin əli ilə həmişə olduğu kimi köçəriyən Sarkisyan bloku ilə və yaxud Vardanyan kimi yeni bir oliqarxlar və Vardanyanlar və ya fərqli media və ictimai ki, təzik edə biləcəyi qruplarla Paşin hakimiyyəti devirsin. Hətta alınmasa mən düşünürəm ki, hər və yaxud cinayət, hərbi çevrilişə və yaxud cinayətə qədər gedə bilər. Daha evvələr də Ermənistanda parlamentin gülləbaran edilməsi, başnazirin gülləbaran edilməsi və s. Bunun presidentləri var. Paşinyanın fizik məhvənə qədər hətta düşünürəm ki, Rusiya bununla bağlı adlı-cavablı addım ata bilər. Çünki burada məsələ təkcə Rusiyaya yox, birbaşa Vladimir Putin şəxsinə yönəlib. Yəni onun həbsinə sanksiya verəsində Ermənistan parlamenti və Putin öz şəxsinə olan hadisələr adətən bağışlanır. Roma statutu Beynəlxalq Cinayət Məhkəməsini təsis edən beynəlxalq müqavilədir. Müqaviləni ratifikasiya edən ölkələr məhkəməyə verilən şəxsləri ərazilərində olduqları halda təhvil verməyə borcludur. Dolayısıyla Putin də Ermənistana gedəcəyi təqdirdə həbs olunacaq. Rusiya öz qara siyahısına daha bir neçə şəxs əlavə edib. Ümumilikdə ölkə daxilində ictimai-siyasi sahədə tanınan 6 nəfər Ukraynanı dəstəklədiyinə görə xarici agent elan olunub. Rusiya Ədliyyə Nazirliyi müğənni Vladimir Katlyarov və daha 5 nəfərin daxil olduğu xarici agentlərin reyestrini yeniləyib. Bu barədə Nazirliyin saytında məlumat verilib. Bildirilib ki, reyestrə jurnalist Andrey Malgin, sosiolog Nikolay Mitrokin, siyasətçi Natalya Pilevina,
Tula vilayətinin deputatı Olga Podolskaya və jurnalist Mamin Şakirov da daxil edilib. Qeyd edək ki, xarici agent elan edilən şəxslərin Rusiya daxilində fəaliyyəti məhdudlaşdırılır. Nazirliyin açıqlamasında bildirilir ki, müğənnə açıq şəkildə Ukraynanı dəstəkləyib. Həm də anti-Rusiya baxışlarının formalaşmasına yönəlmiş fəaliyyətlər həyata keçirib. Qrup Ukraynaya dəstək üçün konsertlər verib və müsahibələrindən birində isə bildirib ki, Ukraynada davam edən müharibəni ən böyük faciə adlandırmaq olar. Buraxılışımız davam edir. Qəbul imtahanlarının nəticələri bəlli olub, ali məktəb seçimləri də tamamlanmaq üzrədir. Sözsüz ki, ödənişli ixtisaslar üzrə ali məktəb seçimində təhsil haqqı bəzən həll edici rol oynayır. Bu mövzunun tələbə və onların yaxınları üçün əhəmiyyətini nəzərə alaraq, ölkədə fəaliyyət göstərən ali məktəblərdəki təhsil haqları ilə bağlı araşdırma aparmışıq, izləyək. Dünya ölkələrində adətən dövlət universitetlərində təhsil haqları özəl təhsil ocaqları ilə müqayisədə xeyli aşağı olsa da, Azərbaycanda mənzərə fərqlidir. Ölkəmizdə dövlət ali təhsil müəssisələrində qiymətlər özəl universitetlərdən nəinki aşağıdır. Bir çox hallarda yüksəkdir. Maraqlıdır dövlət universitetlərində təhsil haqları necə müəyyən olunur? Qiymətlərin yüksək olması təhsilin keyfiyyətinin göstəricisidir yoxsa... Ödənişli ixtisaslarla bağlı təhsil haqqı müəyyənləşərkən, əlbəttə ki, burada müəllimin əməyi nəzərə alınır, daha sonra ixtisasın perspektivliyi, laboratoriyalarda tələbələrin istifadə etdiyi materiallar, əgər həmin ixtisas üzrə xaricdə təcrübə varsa, bu da nəzərə alınır və digər məsrəflər. Azərbaycan Dövlət Pedagoji Universitetində bakalavr səviyyəsi üzrə illik təhsil haqqı 2000 manat təşkil edir. İllik təhsil haqqı günün tələblərini nəzərə alınaraq bir təhsil alana düşən illik təhsil xərclərinin miqdarına əsasən müəyyən olunur. Ümumiyyətdə müxtəlif ixtisaslar üzrə təhsil haqqları, əmək bazarının tələbləri və əvvəlki illərin tələbə qəbulunun nəticələrinin təhlili nəzərə alınaraq müəyyənləşdirilir. Universitetdə 4 dildə tədris aparılır. Xarici dillərdə tədris olunan ixtisasların təhsil haqqları Azərbaycan dilində tədris olunan ixtisasların təhsil haqqı ilə eynidir. Universitetin müxtəlif ixtisaslarına istər tələbənin qəbul planının hazırlanması, istər həmin tələbələrin təhsil haqqının müəyyən edilməsi Nazirlik tərəfindən müəyyən edilir. Elə Bakı Dövlət Universitetindən də bildirildi ki, Ali Təhsil müəssisəsində təhsil haqlarını Elm və Təhsil Nazirliyi müəyyən edir. Nazirliyin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valehov isə deyilənlərlə razılaşmır. Ödənişi Nazirlər Kabineti və Tarif Şurasının qərarları əsasında universitetlərin özlərinin müəyyən etdiyini deyir. Həmçinin Bakı Slavyan Universitetindən də bildirildi ki, ödənişli ixtisaslar üzrə təhsil haqqının məbləği ixtisasdan asılı olaraq mövcud qanunvericiliyə uyğunlaşdırılır. Ekspertlər isə təhsil haqlarının keyfiyyətə uyğun olmadığı fikrindədirlər. Biz baxsaq, dünyanın ən qabacıl ölkələrində ən prestijli universitetlərə, məsələn, deyək ki, Oxford, Harvard, Cambridge kimi universitetlərə biz baxsaq, məhz həmin universitetlərdə müvafiq olaraq təhsilin keyfiyyət göstəricisi əsaslı, təhsil keyfiyyət göstəriciləri də daxil, onun illik təhsil haqqının müəyyənləşdirilməsində əsas rol oynayır. Bizim ölkəmizdə də təbii ki, bu qaydalar əsas götürülür, amma bəzi məqamlarda çox təəssüflər olsun ki, təhsil keyfiyyət göstəricisi elə də yüksək olmayan, ümumiyyətlə tələbələrin yataqxanalarının mövcud olmadığı və yaxud da olsa da onlar üçün o qədər əlverişli imkan yaratmayan müvafiq universitetlər var ki, onların illik təhsil haqları həddən artıq çoxdur və düşünürəm ki, bəzi universitetlərdə bu heç də mövcud reallıqla uyğunluq təşkil etmir. Bir sözlə, yüksək qiymət heç də keyfiyyətli təhsil demək deyil. Yaxşı təhsil almaq üçün universitetlərin digər meyarlarına nəzər salmaq daha vacibdir. Ölkədə müşahidə olunan qeyri-sabit hava şəraiti yaxın günlərdə də davam edəcək. Dəniz və liman agentliyindən fırtına ilə bağlı xəbərdarlıq edilib. Sentyabrın 10-undan başlayaraq ölkə ərazisində küləkli hava şəraiti müşahidə olunacaq. Açıq dənizdə dalğanın hündürlüyünün 7,5 metr çatacağı gözlənilir.
Bu fırtına hadisəsi ilə bağlı xəbərdarlıq Ekologiya Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Prognozlar Bürosundan, Dövlət Dəniz və Liman Agentliyinin Gəmi Hərəkətin İdarə Edilməsi Mərkəzinə daxil olan kimi təhlil olunub və xüsusi rabitə əlaqələri vasitəsilə gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri məlumatlandırılıb. Eyni zamanda gəmilərin lövbər sığınacaqlarına təhlükəsiz şəkildə yerləşdirilməsi ilə bağlı da təlimatlar verilib. Bununla yanaşı neft-qaz platformalarına aid olan qurumlara da lövbədə dayanan hərəkətdə olan gəmilərə də məlumatlar ötürülüb. Ümumiyyətlə, bu günlər ərzində mərkəzin təcrübəli mütəxəssisləri Respublikamızın ərazislərində hərəkətin bölünmə sistemində gəmilərin idarə olunmasına müvafiq köməkliyi göstərəcək və hərəkətin nizamlanmasını təmin edəcəklər və küləyin sürətinin azalacağı ana qədər məlumat mübadiləsi aparacaqlar. Onu da qeyd edim ki, Azərbaycanın sahil boyu ərazilərində bütün naviqator rabitə stansiyaları tam gücü ilə çalışır və bu günlər ərzində də agentliyin gəmi hərəkətinin idarə edilməsi mərkəzi Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərinin İdarəetmə Mərkəzi, Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri, Dövlət Sərhəd Qoşunlarının Sahil Mühafizə Xidməti, SOKAR, BP və Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti ilə mütəmadi olaraq məlumat mübadiləsi aparacaqlar. Hazırda isə agentliyin gəmilərin hərəkətini idarəetmə xidmətinin cavabdehlik ərazisində mövcud olan bütün texniki vasitələrlə müşahidənin gücləndirilməsi və gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi istiqamətində fasiləsiz xidmət həyata keçirilir. Hörmətli tamaşaçılar, günün əsas xəbər buraxılışını izlədiniz. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləməyi unutmayın. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saati ixtiyarınızdadır. Növbəti xəbər buraxılışımız isə günün yekun xəbər buraxılışı olacaq. Saat 23-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.